Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində Zabrat Kruqundan Üzü Məhəmmədiyə gedən yolun üzərində yoldan 200 metr məsafədə yerləşən 3 sot torpaq sahəsində 6 qarajlı 4 otaqlı həyət evimizi sizə təqdim edirəm. Evin qiyməti 140 mindir. Sənəd evində torpağında kupçasıdır, 6 qarajlıdır və köməkçi otaqları var. Qiymətində endirim olunacaq səhifəmdən gələn alıcıya. Qarajın əlavə belə kombi otağıdır. Keçək evin içərisini sizə təqdim edim. Həyətində bisetkası, əl üz yumaq üçün yer qoyulub. Keçək evin içərisinə. Evin içərisinə keçək. 140 kvadrat metrdən ibarətdir tikili sahəsi. Solda mətbəx yerləşir. Bir dənə belə disko otaqdır, dairəvi qoşa daşdan tikilib, siley sistemi kombidir. Qonaq otağıdır. Başda solda bir yataq otağı. Sanitar qovşağı evin içərisində yerləşir. Belə sonuncu yataq otağı. 4 otaq, 6 qaraj yola yaxın. Qiymət 140 min manat. Real alıcıya endirim olunacaq səhifədən gələn alıcıya.